Qədir gecələrinin müştərək əməlləri, qusl almaq ki, qusl haqqında, niyyət haqqında kifayət qədər səhifədə postlar paylaşılıb. İmam Hüseyn əleyhissalamı yaxından və uzaqdan ziyarət etmək, əhya saxlamaq, yəni gecəni oyaq qalıb dua, ibadət, zikrinlə məşğul olmaq. Qədir gecələri nə zamandır? Bu barədə səhifədə post paylaşılıb. Günahlarımıza görə Allahdan bağışlanma diləmək. Bu gecələr gözəl bir fürsətdir ki, insan tövbə etsin, Allaha tərəf yenidən qayıtsın, mənəvi paklığa yetişsin, özünü günahlardan təmizləsin və yeni bir həyata başlasın. 100 rükət namaz qılmaq, 50 dənə 2 rükət ki, sub namazı kimi qılınır, niyyət haqqında da səhifədə post paylaşılıb.